Mən ikinci qrup Qarabağ müharibəsi əlliyəm, sol qolumdan güllə yarası alaraq oradan təxris olunmuşam. Cənab Prezident, mən 5 aydır mənim pensiyam kəsilib, dayandırılıb daha doğrusu. Mən neynəməliyim? Kanalımıza İmişli rayon sakini 1-ci Qarabağ müharibəsi qazisi Şahin Namazov müraciət edərək deyir ki, o 1-ci Qarabağ döyüşlərində döyüşüb və döyüş zamanı sol qolundan güllə yarası alıb və ona 2-ci qrup əlillik təyin edilib. Lakin onun pensiyası artıq 5 aydır ki, dayandırılıb. Heç bir yerdən gəliri olmayan qazi ölkə başçı İlham Əliyevə müraciət edərək kömək istəyir. Hörmətli Prezident, mən buradan sizə müraciət edirəm. Mən 2-ci Qrup Qarabağ müharibəsi əlliyəm, 1-ci Qarabağ müharibəsində gedən döyüşlərdə iştirak eləmişəm, sol qolumdan güllə yarası alaraq oradan təxris olunmuşam. Cənab Prezident, mən 5 aydır mənim pensiyam kəsilib, dayandırılıb daha doğrusu. Mən neynəməliyim? Mən hara gedim? 28 ildir mən Qarabağ 50 kimi pensiya və prezident təqaüdü alan adam. Mən bu günləri 4 dənə evladım var. 5 aydır may ayından pensiya dayanım. Mən bu 5-6 başı ailəni necə saxlayım? Və bir yol göstərim, bax, mən də gedim o yoluna gedim. Mən işləməyə qüvvəm yox. Sol qolum işləmir, barmaqlarım işləmir, qolum işləmir. Deformasiyalı bitişmələrdir. Keylənmədir, ondan sonrasında yük qaldıra bilmirəm. Cənab Prezident, sizdən xahiş edirəm. Siz bizim prezidentimizsiniz. Ali baş komandansınız. Biz, mən gedib orada burada yıxılıb yaralanmamışım. Mən dövlət yolunda, torpaq uğrunda, bayraq uğrunda vuruşmuşam, döyüşmüşəm, yaralanmışam, əlil olmuşam. Heç bir yerdə işə götürülmürəm. Götürmürlər. Hara gedirsən, deyir 50 yaşım var, qutardı. Mən 54 yaşın içindeyim. Mən bu ailəni necə saxlayayım, cənab prezident? Mən pul verib pensiya düzəltdirməmişəm. Mən dövlət yolunda, torpaq uğrunda vuruşmuşam, canımı qoymuşam, qolumu qoymuşam. Pensiya alırdım, prezident təqaüdü alırdım. Hamısını dayandırıblar, uşaq pulunu dayandırıblar. Mən yeməyə çörək yoxdur, bəbəm çörək yeməli deyirəm, bu ailəni saxlamalı deyirəm. Bu haqda xahiş edirəm, bir ölçü götürün, tapşırıq verin, bu Qarabağ əllərin pensiyalarını kəsməsinlər. Saxta pensiya kəsirlər, mən də amin deyirəm. Bəziləri saxta əlillik alıblar, gəlib bizə qoşulublar. Amma mən canımı qoymuşam, mən qolumu qoymuşam, sağlamlığımı itirmişəm. Hansı Qarabağ əlli indi yer xəstəsidir? Hamısı Qarabağ əllidir, ikinci qrup, qolu yox, qıçı yox, yaralı. Hamısı beləcə mən vəziyyətdədir, hamı gəzir əqüsü. Tibbi ekspertiyasında həkimlər elə gedirsən, deyir, cavab vermir. Geç əlilliyindən sənə cavab verəcək. 12-15 gündən sonra mesaj gəlir imtina. Niyə görə imtina verirsiniz? Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin mətbuat xidmətinə sorğu ünvanladı. Qurumdan şifahi olaraq bildirildi ki, Namazov Şahin Əhmədoğlu barədə elektron sistemə daxil edilmiş göndərişə bu ilin iyun ayında baxılarkən diaqnozun əlillik təyinatına əsas yaratmadığı müəyyən edilib və əlilliyin təyin olunmasından imtina verilib. Onun müraciəti əsasında 29 iyul 2021-ci il tarixdə əyani müayinəsi də aparılıb. Lakin əyani müayinə zamanı mövcud sağlamlıq vəziyyətinin əlillik səviyyəsində olmadığı aydın olub və diaqnozun əlillik əlaməti təyin etmədiyi barədə qərar qəbul edilib, deyə mətbuat xidmətindən bildirilib.